dənə söz olaraq- yadıma düşdü. Anasına bax, qızını al. Hə, ay sağ ol. Anası nə qədər gənc qalıbsa qızı. Hə, yəni ki, tamamilə bəzi şeyləri biz həqiqətən də şüuraltı dünyada çoxalma instinkti ilə seçirik. Ağıllı insanı da təbii ki, qadın da niyə istəməyəsən ki? Kim salaq birini istəyər ki? Yəni bu mənim zövqüm ancaq salaq qadınlar. Amma oğlanlar var ki, salaq qız çox sevirlər. Mənə elə gəlir ki, bunun Insecurity başqa dayanır, ay sağ ol, ha. bunun başqa bir açıqlaması ola bilər. Birincisi, onun yanında özünü daha ağıllı hiss eləmək üçün, Hə, o özünü özünə daha tamaşaçaq heroik hiss. da. Ay sağ ol. Və məsələn çox oğlan var ki, məsələn doğrudan Zosi belə düşünəndə ağıllı qadın не всем по зубам. Hər kişi ağıllı qadınla yəni partner relationship-inə girməyə cəsarət göstərmir. Adətən daha belə rahat, Glupışka. Glupışka, pick me girl. Hə.